Azərbaycan Dillər Universitetində Beynəlxalq Əməkdaşlıq üzrə təhsil konferansı keçirilib. Konferansda postpandemiya dövründə tədrisin keyfiyyətinin yüksəldilməsi, müəllimlərin bilik və bacarıqlarının 21-ci əsrin tələblərinə uyğun daha da təkmilləşdirilməsi istiqamətində müzakirələr aparılıb. Pandemiya məngənəsində sıxılan təhsil sistemləri postpandemiya dövründən əvvəlki vəziyyətlərinə qayıda biləcəklərmi? Pandemiya bizə hansı yenilikləri verdi kimi suallar nəzərdən keçirilib. Bildirilib ki, pandemiya dövrü təhsil sistemində olan boşluqları, problemləri qabartdı. Bu konferans təhsil işçiləri və müəllimlərin peşəkar inkişafına dəstək xarakteri daşıyır. Beynəlxalq Əməkdaşlıq üzrə təhsil konferansı Portuqaliyadan, Qırğızıstandan, Uruqvaydan, İsraildən, Norveçdən, Amerika Birləşmiş Ştatlarının Kaliforniya Dövlət Universitetində təhsil almış professor və müəllim heyətinin birgə təşkilatçılığı ilə baş tutdu. Beynəlxalq Əməkdaşlıq üzrə təhsil konferansı ümid edirik ki, Azərbaycan Dillər Universiteti ilə gələcəkdə daha yaxından əməkdaşlığın, əlaqələrin genişlənməsinə səbəb olacaq. Mən Portuqaliyadan gəlmişəm. Bu tədbirdə iştirak etdiyimdən məmnunam. Bu tədbir xarici tələbə və müəllimlər arasında geniş əlaqələr yaratmağa imkan verir. Biz artıq pandemiya və postpandemiya dövründə keçirilən tədris arasında fərqi gördük.